Fevralın 7-si 8-də geomaqnit qasırğasının baş verəcəyi də gözlənilir. Maqnit sahəsinin Z komponentinin istiqaməti cənubu göstərərsə, geomaqnit həyəcanlaşması daha güclü olacaq. Nəsrəddin Tusi adına Şamaxı Astrofizika Rəsədxanasının direktoru Namiq Cəlilovun CBC-yə müsahibəsində verdiyi məlumata görə, hazırda günəşin görünən diskində heç bir günəş ləkəsi müşahidə olunmur. Günəşdə iki cür hadisələr yerin maqnit sahəsini silkələyir. Bir, günəş səthində olan alışmalar zamanı, böyük alışmalar zamanı şüalanma təsir edir. Bir də ki, taz dəlikləri deyilən oblastlar əmələ gəlir, oradan qaynar plazma atılır yerə tərəf. Əgər o yerin maqnit sahəsi ilə toqquşanda maqnit sahəsinin konfigurasiyası, yəni istiqaməti imkan verirsə, atılma o plazmalar yerin atmosferinə daxil ola bilirlər. Çox güclü olanda ona qasırğa deyirlər, çox zəif olanda maqnit sahəsinin həyəcanlaşması deyirlər. İndi bu yaxında da gözlənilən bir-iki gündə baş verəcəklər, orta səviyyəli həyəcanlaşmadır, onun heç bir təhlükəsiz qorxusu yoxdur. Maqnit qasırğası əsasən fəsil dəyişmələri zamanı baş verir. Yer səthində baş verən dəyişikliklər meteo həssas insanlara təsir göstərə bilər. Həkimlər mərkəzi sinir sistemi və qan damar rahatsızlığı olanlara, xüsusən şəkərli diabetlə müşayiət olunan ürək xəstələrinə bu günlərdə evdə qalmağa üstünlük verməyi tövsiyə edirlər. Bütün xəstələrə tövsiyə edirik ki, birinci növbədə əvvəlcədən bu günü bildikləri zaman o günü mümkün olan qədər açıq havada olmasınlar. Açıq havada olub-olmamağın, misal üçün, nə təsiri ola bilərdisəz, əlbəttə ki, bu birbaşa hava üzərindən və ya günəş üzərindən təsir edir. Günəş altında, günəş şüalarının altında olmaq məsləhət görülmür. Həkimlər bildirirlər ki, maqnit qasırğası sağlam insanların səhhətinə ciddi təsir göstərmir. Bu ancaq halsızlıq, yorğunluq, ruh düşkünlüyü şəklində özünü biruzə verir. Qeyd edək ki, sonuncu güclü qısa müddətli geomaqnit qasırğası fevral ayının əvvəlində baş verib. Sürəyə Quliyeva, Orxan Bədəlov, CBC.